Bu ne yuxuda? Özü teatr səhnəsində. O necə dedi? Özün xaricdə boynumu yoxlayıb gəlirsən. Dədən də kənddə acından ölür. Yox, mənim qeyrətim götürməz. Mən kəndimizə gedirəm. Qeyrətinə qurban olum, ay qeyrət. Neçə ildir xaricdə hər adına bir mənfi söz gəlməyir. Az qeyrət gör kimin qardaşıdır. Qeyrətim bəyək zəhif olmuşdur ki, hazırlıq görür. Xaricdə dostumla gəl. Dostum? Az sən can gör subay zadı mı? Az bu kimi görmüyor oldu. Buyurun, qeyrətə bir yanaşma istəyirəm, fikir istəyirəm sizdən. Tovuzda o qədər maraqlı süjetlər var ki, Tovuz bizim gözəl bölgələrimizdən biridir. Yəni, mən çox sevdiyim bölgələrdən biridir, bəli. Yəni, orada o qədər süjetlər vardı ki, orada da bax, aşıq musiqisi geniş yayılıb, o bir başqa formada təqdim edə bilərdilər.